Və daha bir məlumat var. Rusiyanın Sankt-Peterburq şəhərində ölümlə nəticələnən avtoqəza baş verib və həmin qəzada dünyasını dəyişən insan da azərbaycanlıdır. Bununla bağlı məlumat var. Şifahi şəkildə həmin məlumatı da qeyd etdim. Və daha bir xəbərimiz olacaq. Yenə də Bərdədə baş verən və Bakıda baş verən yanğınlarla bağlı təbii ki, bunlar haqqında daha ətraflı məlumat vermirik. Biz səhər sizin əhval-ruhiyyənizi pozmamaq üçün. Sırada isə ağaclarla bağlı sujetimiz olacaq. Şəki-Oğuz magistral yolunun kənarında kütləvi şəkildə ağaclar qırılıb və biz də təbii ki, araşdırdıq məsələni, həmin məsələyə yönəltdik diqqətimizi ki, niyə bu baş verib, niyə ağaclar kütləvi şəkildə kəsilib və aidiyyatı qurum lazım olan açıqlamanı verib. Şəki-Oğuz yolunun kənarında ağaclar kütləvi şəkildə kəsilib. Ərazidəki ağacların bu hala gətirilməsinin səbəbini araşdırmaq üçün aidiyyatı quruma müraciət etdik. Yolun sağ hissəsində Oğuza tərəf gedəndə yüksək gərginlikli elektrik xətti gedir. Yəni 10 minlikdir bu Şəkidən Oğuza gedən yüksək gərginlikli elektrik xəttləridir. Bu da Ümumi Respublika üzrə qoyulmuş qanun var ki, yüksək gərginlikli elektrik xəttlərinin ən aşağısı minimum 6 metr mühafizə zolağı var. Yəni həmin mühafizə zolağının ya aşağısında torpaq üstündə heç bir təsərrüfat işlərinə icazə verilmir, yəni müəyyən təhlükəsizlikdən bağlı. Ona görə də həmin ağacların kəsilməsi qanunsuz deyil. Ümumiyyətlə, təhlükəli ağacların kəsilməsi məsələsinə gəlincə, bunun üçün qanunla əvvəlcə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət olunmalıdır. Nazirlikdən xüsusi mütəxəssislər gələrək, həmin ağacın təhlükəli olmasını özündə təsdiqləyən və onun hansı səviyyədə kəsilməsinə icazə verən rəy verilməlidir. Rəy əsasında isə sözü gedən ağacın kəsilməsi təmin edilməlidir. Ancaq əgər ağacların kəsilməsi qanunsuz şəkildə olarsa, bu zaman həmin şəxsləri böyük məbləğdə cərimələr gözləyir. Qanunsuz kəsilən ağacların bələdiyyə fondunda, meşə fondunda, şəhər daxilində fiziki şəxslər 2000 manatdan, vəzifəli şəxslər daha yüksək, hüquqi şəxslər daha yüksək summada, yəni ağacın növündən, cinsindən, yerləşdiyi yerdən asılı olaraq, yəni minimum 2000 manata dək cərimə olunurlar vətəndaşlar. Qeyd edək ki, ağacların kəsilməsi və məhv edilməsi Nazirlər Kabinetinin 19 sentyabr 2005-ci il tarixli 173 saylı qərarı ilə tənzimlənir. Həmin qərarda nəzərdə tutulur ki, ağacların kəsilməsi yalnız istisna hallarda, yəni yıxılmış, qopmuş və təhlükə törədən ağaclar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekspertiza İdarəsinin rəyi əsasında yerində yeni ağac əkmək şərti ilə kəsilə və budana bilər. Digər hallarda ağacların kəsilməsi birmənalı şəkildə qadağandır.